Tərtər ayında 2019-cu ilin birinci rübünün yekunlarına və qarşıda duran vəzifələrə həsr olunan hesabat yığıncağı keçilib. Yığıncaqda hesabat məruzəsi ilə çıxış edən Tərtər rayon icra hakimiyyətinin başçısı Müstəqim Məmmədov bildirib ki, ilin 3 ayında rayonun sosial-iqtisadi inkişafının sürətləndirilməsi, iqtisadiyyatın daha da möhkəmləndirilməsi, infrastrukturun inkişaf etdirilməsi, sahibkarlığın dəstəklənməsi, əhalinin sosial-iqtisadi problemlərinin həlli, tikinti quruculuq və yaşayış məntəqələrinin abadlaşdırılması sayəsində tədbirlər uğurla davam etdirilib. Bu dövr ərzində Azər Xalçanın Tərtər filialının tikintisi başa çatdırılıb. Tərtər Hindarx avtomobil yolunun rayon ərazisindən keçən 19 kilometr hissəsində əsaslı təmir işləri aparılıb. Tərtər şəhərinin Meyit Hüseynzadə küçəsində 0,5 kilometr, Vəzir Orucov küçəsində 0,3 kilometr asfalt örtüyü salınıb. Yığıncaqda o da qeyd olunub ki, cəbhə bölgəsində yerləşən Tərtər rayonunda aqrar sahənin inkişafı daim diqqət mərkəzindədir. İlin birinci rübündə kənd təsərrüfatı məhsulunun ümumi həcmi əvvəlki ilin müvafiq dövrünə nisbətən 1,1% artaraq 7 570 018 000 manat təşkil edib. Yığıncaqda təhsil, səhiyyə, mədəniyyət sahələrində həyata keçirilən tədbirlərdən əhalinin elektrik enerjisi, təbii qaz, içməli və təsərrüfat suyu ilə təminatı istiqamətində görülən işlərdən, sahibkarlığın inkişafı, vətəndaşların müraciətlərinə baxılması və onların qəbulunun təşkilindən ətraflı bəhs edilib. Hesabat yığıncağında iştirak edən Prezident Administrasiyasının məsul işçisi Arif Novruzov çıxış edərək, Prezident İlham Əliyevin rəhbərliyi ilə Azərbaycanda həyata keçirilən sosial-iqtisadi inkişafdan qazanılan uğurlardan, ha belə qarşıda duran vəzifələrdən danışıb. Sonda qərar layihəsi oxunub. Cabir Məmmədov, Şamxal Cəlloğlu, Səs TV, Tərtər.